Salamlar, vaxtı xeyir. Mən Nəbizadə Rüfət, üstəyən Fuqubələr Leytinantı. Leytinant Rüfət Nəbizadə vətən müharibəsində iştirak edib. Döyüşərək Şuşaya kimi gedən qəhrəmanımız evlərinə qayıdanda normal vəziyyətdə olub. Bir neçə gündən sonra isə onun səhhətində ciddi psixoloji problemlər ortaya çıxıb. Bir həftə Maştağadakı ruhi əsəb dispanserində, bir aydan çox hərbi hospitalda, daha sonra isə özəl klinikalarda müalicə alan Rüfətə kəskin psixoz və bipolar pozğunluq diaqnozları qoyulub. Valideynləri deyir ki, Rüfət müharibə zamanı yaşadıqlarını, itirdiyi dostlarını unuda bilməyib. Ancaq onlardan danışır, özünə ölüm arzulayırmış. Dəfələrlə intihara cəhd etsə də qarşısı alınmışdı. Mayın 4-ü isə Rüfət növbəti dəfə Şirin canına qıydı. Qalan siz nə deyə bilərsiniz döyüş haqqında? Döyüş haqqında demək olunmuş. Sağ qalsaq qəhrəmanlar, yaralansaq qayıdıq, ölüşək təşəyidik. Amma ermənilərin dirisi şərəfsizdir, ölülər də leşdir. İnşallah yəni, bizim bizdən qabaqçıların bacarmadığını biz bacarırdık.